Hoş gördük hər biriniz əziz izləyicilərimiz. Yeni bir mənzildə hamınızı salamlayırıq. Bugün Yeni Yasamalda 9 mərtəbəli Leningrad layihəli binanın 8-ci mərtəbəsində qanuni çotaq tam təmirli, ideal təmirli bir mənzildə qarşınızdayıq. Hal-hazırda mənzilimizin qonaq zal hissəsindəyik. Təmir zamanı ev sahibi öz üçün bahalı və keyfiyyətli materiallardan istifadə edib. Yəni Yeni Yasamalda köhnə 9 mərtəbəli Leningrad binalarda belə təmirli mənzil yoxdur. Yəni Novostroyka tipli bir təmir edib ev sahibi, yəni özü üçün edib, satmaq üçün etməyib. Sadəcə müəyyən planlar dəyişib hal-hazırda mənzili satır, özü də hal-hazırda mənzildə yaşayır. Qonaq otağını təqdim elədik. Qonaq otağından eyvana çıxış hissəni görürsüz. Mənzilimiz Yeni Yasamalda Bravo Marketin arxasında postun yanında yerləşir. Qazı, suyu, işığı daimidir. Sənədi qutsadır, istilik sistemi də kombidir. Mən sizə mənzillə yaxından tanış edim. Qonaq otağını təqdim elədik. Burada mənzilimizin yataq otaq hissəsi yerləşir. Yer çəkər bir mənzildir. Orta blokdur, uqlavaya düşmür. Döşəmə bahalı və keyfiyyətli materiallardan istifadə olunaraq düzəlmişdir. Tam dizayn uyğun şəkildə təmir olmuşdur mənzil gördüyümüz kimi. Yataq otağı da kifayət qədər genişdir ki, bura rahatlıqla əşyalarınızı yerləşdirə bilirsiniz. Yeni Yasamalda Bravo Market var. Bravo Marketin, Siftaforun, Şiforun yanındakı Bravo Marketin arxasındakı 9 mərtəbəli binalarda yerləşir. Böyük həyət var. Binamızın maşın saxlamaq üçün yeri var. Yaxınlığında məktəbi, bağçası, yaşayış obyektləri yerləşir. Yataq otağının müxtəlif formalarda sizlərə təqdim edirik. Kombi bateriyaları bütün otaqlarda yerləşdirilib. Tam hazır bir mənzildir əzizləyicilərimiz. Qiyməti də çox münasibdir. Mən qiymətini də videonun gedişatı zamanı sizlərə deyəcəm. Mətbəx, sanitar qovşaları və koridor hissələr istifoldan istifadə olunub. Burada mənzilin uşaq yataq otağıdır. Ev sahibi tərəfindən istifadə olunmuş uşaq yataq otağı artıq əşyalarını yerləşdiriblər. Burada da təmiri tam yekunlaşmış şəkildədir. Görürsünüz, yel çəkər bir mənzildir. Yəni yay aylarında burada heç belə deyək, çox da kondisionerdən və soyutma sistemindən bir o qədər də istifadə etməyəcəksiniz. Hər iki tərəfə açılan açıq eyvanı var. Vitraj pəncərələrdən istifadə olunaraq düzəlmişdir mənzil. Bu eyvanımız görürsünüz, səliqəli, təmiz bir eyvan hissəsi var. Baxışında görürsünüz, düz yola baxır. Uşaq yataq otağını sizə təqdim etdikdən sonra keçək mənzilin sanitar qovşaqlarını və mətbəx hissəsini də sizlərə təqdim edək. Bütün otaqları giriş gördüyümüz kimi koridor hissədəndir. Sanitar qovşaqları ayrı-ayrılıqdadır. İndi hər ikisini sizlərə təqdim edədik. Baxın, belə bir giriş hissəmiz var. Gözəl, səliqəli giriş hissəmiz var. İnternet, kabel, televiziya 7/24 fəaliyyət göstərməkdədir. Burada mənzilin birinci sanitar qovşağı olan tualet hissəsi yerləşir. Aksesuarlarla təmin olunmuşdur. Burada mənzilimizin ikinci sanitar qovşağı olan hamam hissəsi yerləşir. Burada da aksesuarlar tam şəkildə yerləşdirilib. Yəni hazır vəziyyət. Mənzil birbaşa giryaşa şəklindədir. Mebelinizi, əşyalarınızı, paltarınızı götürüb gəlib rahatlıqla yaşaya bilərsiniz. İnfrastrukturla zəngin bir ərazidə yerləşən bir mənzildir. Mənzilin bir dənə mətbəx mebeli yoxdur. Mətbəx mebeli də ev sahibi tərəfindən yaxın vaxtlarda quraşdırılacaq. Burada mətbəx hissəmiz yerləşir gördüyünüz kimi. Bütün xətlər hamısı çəkilib, sadəcə bir dənə mətbəx mebelini yerləşdirmək qalıb. Yəni, onu da ev sahibi tərəfindən yaxın müddət ərzində yerləşdiriləcək. Və mətbəximizdən də eyvanımıza çıxışımız var. Mənzilimiz Yeni Yasamalda Bravo Marketin arxasında 9 mərtəbəli Leningrad layihəli binanın 8-ci mərtəbəsində yerləşir. Qanuni 3 otaqdır, sənədlər qaydasındadır, kupça çıxarış və texniki pasport mövcuddur. Qazı, suyu, işığı daimidir. Mənzilin başlanğıc olaraq qiyməti 147 min manatdır. Real alıcıya danışıqlar əsasında endirim gözlənilir. Daha dolğun və ətraflı məlumat üçün qeyd olunan əlaqə nömrəsi ilə əlaqə saxlayıb, mənzilə həm əyani şəkildə baxa bilərsiniz, həm də ətraflı və dolğun məlumatı əldə edə bilərsiniz. Mənzil haqqında bu qədər. Növbəti çəkilişdə görüşənə dək Allah alana və satana xeyir versin.